Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sabunçu rayonu Zabrat qəsəbəsində magistral yoldan 100 metr aralı şəxsi özü üçün tikilmiş sənədlər tam qaydasında olan qubçalı 4 otaqlı həyət evimiz satışa çıxıb. Həm torpağın, həm də evin qubçası var. Yerləşmə yeri çox yaxşı yerdir. Magistral yolunun kənarında yerləşir. Şəhərə gedən bütün avtobus dayanacağına yaxındır. Tam təmirlidir. Podvalı hündürdür, ayaqda durmaq mümkündür. Evin tikintisi zamanı keyfiyyətli materiallardan istifadə olunub. Qiyməti 92 min manatdır, real alıcılara da indirim olunacaq. Hər kimə qismət olacaqsa, Allah xeyrini versin. Evin hər bir tərəfinə keçmək də mümkündür. Həyətinə maşın asanlıqla daxil olur. Daxil olaq evə, istilik sistemi kombidir, aboyları vurulub. Qazı, suyu, işığı var və daimidir. Santar qovşaqları ayrı-ayrıdır. Sağ hissədə qonaq otağı yerləşir. Yataq otaqları mətbəx mebellə quraşdırılıb, gir yaşa qubçalı 4 otaqlı həyət evidir. Bir daha evin yerləşməsi haqqında məlumatı yeniləyim. Zabratda magistral yolun kənarında yerləşir, sənədlər tam qaydasındadır, həm torpağın, həm də evin qubçası var. Qiyməti 92 min manatdır, real alıcılara da indirim olunacaq. Əlavə hər hansı bir sualınız olsa, videonun aşağı hissəsində əlaqə nömrəmiz qeyd olunub. Əlaqə saxlaya bilərsiniz.